Məclisin rəhbərliyi səviyyəsində uşaq pulu ilə bağlı işçi qrup yaradılıb. Bunu açıqlamasında Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədr müavini Tahir Kərimli deyib. Deputat bildirib ki, parlamentin payız sesiyasında xüsusi komitədə uşaq pulu məsələsi müzakirə olunacaq. Məni də həmin işçi qrupun işində iştirak etməyə dəvət ediblər. Hesab edirəm ki, uşaq pulu çox vacib məsələdir.